Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda taksidən şiddətli mübahisə yaşanıb. Milli Az bildirir ki, ictimai nəqliyyatda baş verən hadisə diqqət çəkib. Belə ki, sürücü ilə qadın sərnişin arasında anlaşılmazlıq yaranıb. Buna səbəb isə sosial şəbəkələrdə yayılan məlumata görə müştərinin taksi sürücüsünün tələb etdiyi gediş haqqını verməməsi olub. Qapıların bağlanmasına görə özündən çıxan qadın avtomobili vuraraq qışqırmağa başlayıb.